Azərbaycanda indiyə qədər koronavirusa yolxanların sayı məlum olub. Bu barədə bir qaza Nazirlər Kabineti yanında Aparativ Qərargahdan məlumat verilib. Hazırkı dövrdə görk ölkəmizdə 717 nəfərin koronavirus infeksiyasına yoluxması vaktı müəyyən edilib. Onlardan 44 nəfəri müalicə olunaraq sağalıb, 8 nəfər vəfat edib. 665 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 23 nəfərin vəziyyəti ağır, 31 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir.